Salam değerli izleyiciler, hoş gördük her birinizi. Bugünlerim biz Gəncədəyik, Gəncədən bütün Gəncə ve Gəncəlilərin hamısını salamlayırıq. İnşallah gedirik Qazi kardeşimizin maddi yardımına. Allah xeyriyyəsi kardeş bacılarımızın canını sağ eləsin. Herkesten xahiş edirəm ki videomuzu sona kadar izleyin ve kolxozun like'ını verin. Videolarımızı paylaşın. Möhtəşəm bir seçilişimiz olacak. Eşk olsun Azərbaycan xalqına. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Məkanları cənnət olsun. Gəncə şəhərində gözəl izləyicilərimiz, şəhidlərimizin şəkilləri var. Belə hamısı güzel. Değerli izleyicilerimiz, biz geldik, satdıq Qazi kardeşimizin kaldığı ünvana. Qazi kardeşimiz, bak bu gördüğünüz bu evde kirada kalır. Allah bütün qazilerimize şafa versin. Allah Taala şehitlerimize rahmet eylesin. Bak Natiq kardeşimiz, kardeşler, bak bu evde kirada kalır. Natiq. Bəli. Salam aleykum. Salam, hoş geldiniz. Hoş gördük. Allah canınızı sağ eləsin. Sağ ol kardeş, sağ ol. Allah. Burada kirada kalırsan da düzdür. Ha. Kiraya ne kadar pul verirsen burada? 100 manat. 100 manat. Gözəl izləyicilərimiz. Bax bu kardeşimiz vətən uğrunda can qoyub. 2 dənə də evladı var. Onun evladları üçün bugünlərin biz pul yığmışıq ki, o gül balalarımız məktəbə geçsinlər. Sağ gəlsin görək uşaqlar bəli. Hə, Nasi. Gəlin görəm o. Qazıxan. Natasha. Maçı veriyor məmiyə. Sən nə təsən, ay gözəl bala. Neçədə oxuyursan? Mən 3-də. Sən 3-də, sən də 4-də. Sənin adın nədir? Mirhəsən. Mirhəsən, adından böyük. Və sənin adın Aydan. Aydan, adından böyük. Allah canınızı sağ eləsin. Sağ ol kardeş. Qardaşlarımızın canını sağ eləsin. Anaların bazımızın canını sağ eləsin. Azərbaycan xalqının Allah canını sağ eləsin. Qərib orada ürsəkdə olan bütün qardaşlarımızın Allah ruzularını versin. Amin. Başında siz olmaqla Allah sizin də ömrünüzün olsun. Sağ ol qadınam, sağ ol. Bir sağ olun, ay Allah canınızı sağ eləsin. Ömrünüz uzun olsun. Çok sağ ol. Siz ki bu günlerde ben balalarımı sevindirdiniz. Allah həmişə sizi sevindirsin. Allah həmişə sizi var dedikcə var eləsin. Sağ ol qadan alaram. Çok sağ ol. Deməli gözəl izləyicilərimiz, biz gəldik Qazi Natiq kardeşimizin evindəyik. Bugünlərim Qazi Natiq kardeşimize kimler maddi dəstək olub. Ayrı-ayrılıqda hər birinizə öz minnətdarlığımı bildirirəm. Allah hər birinizin qazancınıza bərəkət versin. Deməli, gözəl izləyicilərimiz, canlımızda yığılan pullar haqqında sizlərə məlumat verəcəm. Çox sağ olsun, mənim gözəl qardaşım, nənən gözlərinə qurban, ay Fahı. Fahı qardaşımız 3000 rubl göndərib, təşəkkür edirəm. Nijnovartovskidən mənim gözəl əmim, nəvəmiz 500 rubl göndərib. Çox sağ ol, Allah cibinə bərəkət versin. Və Nijnovartovskidən mənim gözəl əmim, Polat babamız 3000 pul göndərib nəvələrin adından. Allah saxlasın o gül balaları. Mənim gözəl bibim, Turaç bibimiz 10 manat göndərib, təşəkkür edirəm. Zahar Əliyevanın adından 500 rubl göndərilib. Mənim gözəl qardaşım Ağzəbərdili Beyrək qardaşım 1000 rubl göndərib. Çox sağ ol. Sənan Rəvan qardaşlarıma, mənim bacım oğlanları, öz minnətdarlığımı bildirirəm, 2000 rubl göndərib. Və Sənan Rəvan qardaşların anası, yəni mənim Nailə bacım, təşəkkür edirəm sənə, 900 rubl göndərib. Çox sağ ol, minnətdaram. Afiq qardaşımız 1000 rubl göndərib, Allah 1000 əvəzini versin. Əhmədov Vüqar qardaşımız 1000 rubl göndərib. Mənim bacım oğlanları, həməşə ehtiyacı olan insanların yanında olan
bazım oğlanlar, iki kardeşler adlarının çekilmeyeni istemir. 2000 rubl gönderir. Xaborovski'dan Çolanlı Rauf kardeşim, Allah canına can sağlığı versin. 1000 rubl gönderir. Hafiz Zümrxanlının dostu. Minnettarım, teşekkür ederim. Ve Bakı şehrinden Əsgər anası, benim güzel bacım, özü kirədə qalsa belə her zaman qazilərə yardım edir. 10 manat göndərib, təşəkkür edirəm. Ve benim güzel kardeşim, Azər kardeşim, her zaman ehtiyacı olan insanların yanında olan kardeşim, təşəkkür edirəm, 1000 rubl göndərib. Tümen şəhərindən benim güzel əmim, sahib əmim, 1000 rubl göndərib. Allah min əvəzim versin. Ve Sahatlıdan Beyrək kardeşim, təşəkkür edirəm. 600 rubl göndərib. İlkin balanın adından 500 rubl qazi qardaşıma göndərilib və 500 rubl isə ilkin balamızın özü üçün göndərilib. Çox sağ ol. Elşan Paşanın adından mənim gözəl bibim, Turas bibimiz 5 azeyin göndərib. Təşəkkür edirəm. Masallıdan Emin qardaş 300 rubl göndərib. Minnətdaram. Allah min əvəzin versin. Ve Arzu Balanın adından 300 rubl gəlib. Mənim gözəl kardeşim, Vugar kardeşim, təşəkkür edirəm. 1000 rubl göndərib. Əsgər kardeşim, Tərtərdən 500 rubl göndərib. Təşəkkür edirəm. Ve kardeşlerin kardeşi, kanalımızın gözəl izləyicisi, Rəsul kardeşim, Allah sağ deyməsin, 1900 rubl göndərib. Allah cibinə bərəkət versin. Ve benim güzel əmim, Polad əmimiz, Seyid Ələminin adından 700 rubl gönderir. Çok sağ ol. Neymət Xəyal kardeşlerim, öpürəm sizi, her ikinizi. 900 rubl da onlar gönderir. Değerli izleyiciler, cəm şəkildə 448 manat puldur. Onun 40 manatın maşına yanacaq vurmuşuq. 800 manatın ilkin balanındır. 400 manatını da gətirmişəyə. Bax bu gözəl gül balalara. Allah saxlasın bax bu balaları. Hə, qaqa, nətərdir vəziyyət? Yaxşı. Yaxşısan mı? Yaxşı. Böyüyəndə nə olasın? Əsgər. Əsgər olasın? Hə. Atan kimi vətənpərvər böyüyürsən. Allah atana şəfa versin. Atanın simasında nə qədər ki qazilərimiz var. Allah şəfa versin. Allah canlarını sağ eləsin. Allah təala şəhidlərimizə rəhmət eləsin. Şəhid valideynlərinə Allah səbir versin. Aydan balam, gəl görüm əminin yanına. Qoy Aydan balamız da gəlsin bura. Aydan balamız görək böyüyəndə nə olacaqdı. Hə, Aydan balam. Böyüyəndə sən nə olasın? Böyüyəndə sən nə olasın? Aralı qaçma, gəl bura. Hə? Doktor. Doktor olasın? Mən xəstələnəsəm, gəlsəm yanına mənə pulsuz müalicə eləyəsən. Hə. Denən əmicanı. Ancan. Bax. Bu iki dənə sənin. Sağ. Özünə qəşəng paltar alırsan. Yaxşı. Qızım. Bu iki dənə də sənin. Özünüzə paltar alırsınız, məktəbə gedirsiniz, yaxşı dərslərinizi öyrənirsiniz, yaxşı. Mənə söz verirsiniz ki, dərslərimizi yaxşı öyrənəcəyik. Hə? Ağıllı bala. Öyrənəsiniz mi dərslərinizi? Hə? Hə? Hə. Bacı, sağ olun. Uşaqlara nə ehtiyacdır? Yəni biz bazarlıq eləyib gətirmədik, Natiq qardaş. Özümüz yəni pulu gətirdik ki, özünüz yəni kanalımızda gözəl ağsaqqallar var. Onlarla məsləhətləşdik. Yəni onlar nə desə mənim üçün qanundur. Ağsaqqallarımızdır. Hər birinə böyük hörmətim var. Allah hər birinin canı sağ eləsin. Allah Habiləmizin də qapısını açsın. Yəni ağsaqqallar məsləhət elədilər ki, apar pulu ver, özləri yesin, uşaqların məktəb paltarını da alsın, qələmin, kitabın, dəftərini da alsın. Gözəl izləyicilərimiz, yəni bilirsiniz, biz Bərdədən gəlmişik, Gəncə şəhərindəyik. Gəncənin də laf qutaracağıdır. Qazi qardaşımızın, yəni bu evdə kirədə qalır, ayda 100 manat pul verir. 2 dənə körpə balası var. O öz sağlamlığını xalqından ötəri, öz sağlamlığından keçib. Mən buradan bütün nə qədər ki gözəl, dəyərli Azərbaycan xalqı var. Onlara buradan səslənirəm. Qazi qardaşımızın
Gazi kardeşimizin. Yukarıda görünen kapital bir kart kartının nömrəsini yerleştireceğim. Allah xatirinə, bax bu gözəl gül balalarımız üçün kimin ürəyindən keçərsə o karta pul yükləyər, Natiq qardaşımız da çıxardar, balaları üçün xərcləyər. Yəni kimin ürəyi istəsə kapital kartımız yerləşir. Yəni qazinin şəxsi öz kartıdır. Kimin adınadır? Öz adınadır. Qazi Natiq qardaşımızın öz adınadır. Kimin cüzünəyə satırarsa bax bu gül balalar üçün dəstək olarlar. Natiq qardaş, günlərim gəldik qardaş, çox şükür Allaha, sən bu gül balalarının qəlbini açdıq, sevindirdik, Allah maddi dəstək olan qardaş bazılarımızın hamısının canını sağ eləsin. Qardaşlarımızın, bazılarımızın, analarımızın hamısının maddi yardım kömək edən hamısının Allah canını sağ eləsin. Bugün mən balalarımı sevindirdilər, Allah tala ver dedik onlara versin. Allah hamısının canlarını sağ eləsin. Amin. Amin qardaş. Allah sağlığa şəfa versin, gözəl qardaş. Bütün xeyirxah insanlarımızın canını sağ eləsin. Çox sağ ol. Göndərənlərində, köməkli edənlə, balalarını sevindirənlərində Allah canlarını sağ eləsin. Çox sağ ol. Allah başlarından töksün hamısını. İçində də bibi sizinə, xeyanəm sizin. Sağ ol, Allah canınızı sağ eləsin. Sağ ol, qadınam, sağ ol. Sizin sayənizdə mən bugün balalarımın ikisi də sevindim. Allah həməşə sevindisin. Allah canlarını sağ eləsin. Hamısını pul göndərənlərin də, dəstək olanların da. Göndərə bilməyənlərin də. Göndərən bilməyənlərin də. Allah imkan versin, onlar da göndərsin. Allah göndərən də, göndərməyən də Allah hamısını canını sağ eləsin. Amin. Candan pay olmaz, candan pay olmaz. Amma bu qazilərimiz ki var, bunlar canlarını xalq üçün qoyubdular. Bu günlərin alın açıq, başımız dik gəliriksə, bax belə oğulların sayəsindədir. Çox şükürlər olsun Allahıma ki, mən də bu işdə məyus olmadım. Səsimə səs verdilər. Bütün izləyicilərimin hər birinə Allah Taaladan uzun ömür sağ can arz edirəm. Allah canları sağ eləsin ki, səsimə səs verdilər. Yəni, atalarımızın bir sözü var da, tək əldən səs çıxmaz. Yəni, onların sayəsində çəkdi işıqlandırdıq, dəstək oldular bu günlərim, o gül balaların səsinə səs verdilər. Yəni, o gül balaları sevindirdilər. Allah canlarını sağ eləsin. Allah, Turaç bibi, sənin də canını sağ eləsin. Amin. Hər zaman səndə ehtiyacı olan insanlara öz yardımını eləyirsən. Salamlayıram. Bütün izləyiciləri, sir maddi yardım eləyənləri, sir maddi yardım eləyə bilməyib, gücləri çatmır, eləmirlər. Allah onların da canını sağ eləsin. Allah hər birinə can sağlığı versin. Bugün mən burada olmağım da bir təsadüfdir. Qonaq gəldim, yəni qazimiz müraciət elədi. Ona görə Allah canlarını sağ eləsin. Mən dəyərli axsaqqallar tapşırığına, belə xahişinə ki, Turaç xanım, siz də bugün bu qazinin yanında iştirak eləmək bizə xoş olar. Allah hər birinə can sağlığı versin. Amin. Qazilər, bəli, bizim başlacımızdır. Mən özüm bir şəhid bibisiyəm, bunu bütün kanallar da bilir. Mən, qardaşım oğlu 96-cı ildə bir dənə gözümüzün qarası bir oğlumuz şəhid olub. Allah ona görə mənim borcumdur ki, bir manat da olsa, bir manatım da olsa onun boğazını kəsib qazilərimizə, şəhid ailələrinə yardım eləmək hər birimizin borcudur. Çünki bu qazimiz bizə görə, vətənə görə canından keçib. Biz bugünləri toya gediriksə, bayram eləyiriksə, deyib gülürüksə, rahat evimizdə oturub yeyiriksə, içiriksə qazilərimizin sağlamlığına görədir. Yəni sağlamlığını itiriblər onlar. Onlara görədir. Onlar canından keçib, yarı canlarından keçib. Yarı canlılar, belə deyim də, canlı şəhiddirlər onlar. Allah hər birinə kömək olsun. Allah bütün qazilərimizə şəfa versin. Həmçini də mənim bacım nəvələri də qazidir. Mən heç vaxt onu dilə gətirmirəm. Çünki qazidir, şəhiddir. Mənim ailəmdə var. Əgər deyir, o bir misal var, deyir, dərdi çəkməyən bilməz ki, dərd nədir.
Çünkü onu ben çekmişim, bilirim. Ona göre de daima bu son nefesime kimi şehit ailelerinin, gazilerin yanında olmağı istir mənəvi, istir maddi. Demirəm, mən milyonerim. Bir manatım da olsa boğazımı kesip qazi ailələrinə yardım eləmək mən özümü borc bilirəm. Allah hər birimizi qorusun. Yaxşı dəyərli ağsaqqallarımızı, ağbəkçəklərimizi, xanımlarımız var. Allah onların canını sağ eləsin, yardım eləyənlərin də. Amin. Eləmək istəyib, gücü çatmayanların da Allah hər birinə can sağlığı versin. Amin. Mən bunu deyirəm. Mən buradan bir müraciətim var. Gəncə şəhərində olan yaxşı dəyərli qardaşlara, yaxşı dəyərli xanımlara, xeyrxah, xeyrsevər insanlara, bu qazimizə, natiq qazimizə yardım eləyin. Çünki mən gəldim, bunların vəziyyətini gördüm. Özləri də kvartrant qalırlar. İki gül balası var. İki gün canını açıb, 400 manat pul yığmışıq. Onu da gətirib verdik. Hər uşağa 200 manat məktəb, yəni məktəbə görə, paltar almağa görə müraciət eləmişdi. Allah yardım eləyənlərin hər birinin canını sağ eləsin. Amin. Ən azından. Mən xahiş eləyirəm, buradan Gəncə şəhərində yaşayan, kimin qabağına bizim videomuz çıxacaqsa, Gəncə şəhərində yaşayan hər bir dəyərli bacı qardaşla natiq qardaşa yardım eləsin. Köməkli gələsin. Çünki o canın sağlamlığın bizim yolumuzda, vətən yolunda qoyub. Biz evimizdə rahat yatanda onlar səngərdə, soyuqda yatıblar. Düşmənlə üz-üz olub canlarla keçiblər. Allah hər bir biz canın sağ eləsin. Sağ olun. Canın sağ eləsin. Allah sizlərə var eləsin. Dəyərli qardaşlar, Sədər qardaşım, Polad qardaşım, Fahı, Asif, hər birimiz, Nəbi qardaş, İntiqam əmi, İntiqam qardaşı, o İntiqam qardaş mənim üçün dəyərlidir, mənim o qardaşımdır. Hər birimizə Allah kömək olsun, Allah sizə ağsaqqallıqdan, böyüklükdən əksik eləməsin. Amin. Daima siz belə insanların yanındasınız. Sizin xahişinizlə, mən bilirsiniz də, qonaq geldim, gəlib bugün də qazimizi ziyarət elədim. Allah hər birimizə can sağlığı versin. Dünən yardım eləyən o qardaşlar var, adları yadımda qalmayıb. Onların da Allah hər birin canını sağ eləsin. Amin. Hər birinin də Allah'ın sözünü versin. Hər birimizə çox sağ olun. Amin. Çox sağ olun. Sağ ol bacım, sağ ol. Mən buradan bir şey vurguluyum. Gözəl izləyicilərimiz, bəyəq ilə Turaç bibim çox gözəl dedi. Bu qardaşımız Gəncədə yaşayır. Yəni, mən də burada 5-10 günlük qonağam. Mən də gedəcəm. Ona görə də bax, bu qardaşımızın efirdə nömrəsini də qoyacam. WhatsApp nömrəsini. WhatsApp nömrəsini yerləşdirəcəm. Və kapital kartını da yazacağım. Kimin qülübündən nə keçirsə, bu qardaşımız elə işləməyə, ayda 100 manat kiriyə pul verir evə. Yəni, bu qardaşımıza maddi dəstək lazımdır. Evi yoxdur, kirədə qalır, iki körpə balası var, ayda 100 manatda kiriyə pul verir. Sağlamlığını da itirib, heç bir yerdə də işləyə bilmir. Xahiş edirəm, hər bir kəsdən natiq qardaşımızın WhatsApp nömrəsini də yerləşdirəcəm, kapital kartını da yerləşdirəcəm. Kimin cüzünə satırır, istər qürbətdə yaşayan azərbaycanlılarımız, istər Azərbaycanda yaşayan azərbaycanlılarımız. Buradan da səslənirəm, əziz Gəncə və Gəncəlilərə. Gəncəli qardaşlarımız, xeyriyyəçi qardaşlarımız çoxdur. Gəncəmizin ağsaqqalı var. Azərbaycanımız ondan fəxr eləyir. Allah canını sağ eləsin. Allah təala ruzi bərəkətlərin bol eləsin. Xahiş eləyirəm, bax, natiq qardaşımızı tək qoymayın. Natiq qardaşımıza dəstək olun. Allah hamımızın canını sağ eləsin. Çox sağ olun, Allah razı olsun. Əziyyət çəkənlərin də Allah canını sağ eləsin. Sağ ol. Allah hamısının ruzusunu versin. Köməkli elədirlər. Mən balamı sevindirdilər ki, balamı. Allah həməşə verdiyisə versin. Amin qardaş, amin, amin. Bir sözlə vurgulayam, üzürlü sayısın, Habil qardaş fikrimdən çıxdı. Bizim dəyərli qardaşımız var, Habil Zümürxanlı.
Halbuki o dəmir barmaqla arasındadır. O oradan bura yardım eləyir. Halbuki onun orada ehtiyacı var. Bugün biz bu bir stəkan suyu gedib bir butulka suyu 50 qəpiyə alırıqsa orada 5 manatdır. Yəni ona baxmayaraq yardım eləyir. Allah Habil qardaşım. Allah qapısını açsın. Qapısını açsın. Amin, amin. Tez zamanda zatdığına çıxsın. Tezliklə, ailəsinlə. Amin inşallah. Mənim kanalım... Evlatlarını qovuşsun. Mənim kanalım, bax, bu xeyriyyətçi işləri görməyinin səbəbkarı Abi Zümürxanlı olub. Allah onun canı sağ eləsin, Allah balalarını saxlasın. Allah qapısını açsın. Amin, amin. Üzüldü sayısın izləyicilər, biraz özümü toxtaya bilmədi. Dəyərli izləyicilərimiz, yolumuz bir balaca uzaqdır. Çəkilişimizi yekunlaşdırıram. Natiq qardaşımızı nə qədər ki izləyicilər var, xahiş edirəm nəzərində saxlasın. Əlaqə nömrəsi də yerləşəcək və kapital kartı da yerləşəcək. Buradan da birbaşa səslənirəm Gəncə və Gəncəllərə. Natiq qardaşımızı tək qoymayın. Çox sağ olun, Allah razı olsun. Allah canınızı sağ eləsin. Allah sağ olun, hamısının canlarını sağ eləsin. Sağ olun. Çəkilişimiz, bax elə burada da yekunlaşdı, inşallah. Çəkmək bizdən, like verib paylaşmaq da sizlərdən.